kime mi? Yeni link gəlişiyle bağlı olarak paytaxta hazırlıqlar devam edir. Bulvar ərazisində yeni iki atraksiyon quraşdırılır. Konstruksiyasından belli olur ki, maraqlı olacaq. Yeni qurğuların nə vaxt istifadəyə veriləcəyi isə materialımızda. Yenildə bulvara gələnləri yeniliklər gözləyir. Bulvar dairəsi tələbatın çoxluğunu nəzərə alaraq Milli Parka daha iki atraksiyon gətirib. Bu atraksiyonlardan birinin hissələri artıq gətirilsə də, digərinin hələlik yeri və konstruksiyası hazırdır. Atraksiyonlardan birinin adı Side Wonder'dır. Ona minənlər bir qədər yuxarı qalxaraq sürətlə hər iki yana, yəni sağa və sola fırlanacaqlar. Ehtiyat hissələri İtaliyadan gətirilən atraksiyon tam təhlükəsizdir və xarici mütəxəssislər tərəfindən işə salınacaq. Adlanan bu yeni atraksiyon ise sərnişinləri düz 360 dərəcə fırladacaq. Yeni atraksiyon xüsusi kəmərlərlə də təchiz olunub ki, bu da sərnişinlərin təhlükəsizliyini təmin edəcək. Bu atraksiyon ise sərnişinlərinə sözün əsl mənasında adrenalin yaşadacaq. Hər iki atraksiyonun dekabrın 27-si və 28-i istifadəyə verilməsi planlaşdırılır. Atraksiyonların qiymətinə gəldikdə isə Bulvar İdarəsinin rəis müavini Nazim Məcidovun sözlərinə görə hər kəsin cibinə münasib olacaq. Qiymətlər hazırda bulvar arasında olan qiymətlərdən baha olmayacaq. Yəni siz bilirsiniz ki, bulvar arasında 1 manatdan 5 manata qədər qiymətli olan karusellər var. Bunlar da 1-5 manat civarından artıq olmayacaq. Yəni istifadə verilən zaman qərar qəbul olunacaq. Hazırda Milli Park ərazisində ümumilikdə 26 atraksiyon var. Halbuki əvvəl onların sayı 46 idi. Atraksiyonların sayının belə azalmasına səbəb onların əksəriyyətinin istismar vaxtının başa çatması, köhnəlməsidir.